Xəbər verdiyimiz kimi bu gün səhər saatlarında Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Gəncə şəhər Abbas Səhət adına 1 nömrəli şəhər xəstəxanasında yanğın baş verməsi barədə məlumat daxil olub. Nazirlikdən verilən məlumata görə dərhal əraziyə Nazirliyin Dövlət Yanğınsöndürmə Mühafizə Xidməti və Gəncə Regional Mərkəzinin qüvətləri cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilirkən yanğının 5 mərtəbəli xəstəxananın binasının zirzəmisində yerləşən elektrik lövhəsində baş verdiyi müəyyən edilib. Əməliyyat şəraitinin uyğun olaraq həyata keçirilmiş zəruri və təxirə salınmaz tədbirlər sayəsində yanğının genişlənməsinə imkan verilmədən qısa müddətdə söndürülüb, xəstəxana binası yanğından mühafizə edilib parallel olaraq təhlükəsizlik tədbirləri çərçivəsində Fövqəladə hallar Nazirliyinin qüvvələri tərəfindən 58 nəfər xəstə və 90 nəfər xəstəxana personalı təhlükəsiz əraziyə təxliyə olunub. Xəstəxananın reanimasiya şöbəsində 1963-cü il təbəllüdlü Məmmədova Nazilə Həbibqızını meydana aşkar edərək adi üzrə təhvil verilib.